Ermənistanla Macaristan 2012-ci ildə kəsilmiş diplomatik münasibətləri tam bərpa etməyə razılaşıblar. Macaristanın həmin il Azərbaycanlı hərbçi Ramil Səfərovu Bakıya ekstradisiya etməsi iki ölkənin münasibətlərini korlamışdı. Səfərov 2004-cü ildə NATO-nun təlim kurslarında erməni zabit Qurgen Markaryanı qətlə yetirdiyinə görə Macaristanda ömürlük həbsə məhkum edilmişdi. Ermənistanın Xarici İşlər Naziri dekabrın 1-də bildirib ki, iki ölkənin Xarici İşlər Nazirləri Ararat Mirzoyan və Peter Siyarto Polşada görüşərək Budapeşt-Yerevan münasibətlərində yeni fəsil açmağa razılaşıblar. 2012-ci ildə Azərbaycana təhvil verilən Səfərov həmin ilin avqustun 31-də Prezident İlham Əliyevin sərəncamı ilə əfv olunub. Səfərov Markaryanı qətlə yetirdiyini etiraf etmiş, Ermənistanlı hərbçinin ölkəsini təhqir etdiyini bildirmişdi.